Hər vaxtınız xeyir dəyərli izləyicilər, İnkişaf TV-dən mən Şahnaz Arif hər birinizi salamlayıram. Dekabrın 22-si 2022-ci ildə Azər Kitab Mərkəzində Ulu Öndər Heydar Əliyevin qarşıdan gələn 100 illik yubileyinə həsr olunan Naxçıvanlı istedadlı rəssam Tamerlan Məmmədovun Doğma Diyar Naxçıvan adlı ilk fərdir yaradıcılıq sərgisi keçirildi. Sərginin layihə rəhbəri Elnura İskəndərova və təşkilatçısı Aygün Əzizova idi. Rəssamın sərgidə 22 yağlı boya ilə kətan və qrafika əsərləri sərgiləndi. Əsərlərdə Naxçıvan Muxtar Respublikasının və Bakı şəhərinin müxtəlif mənzərələri yer aldı. Əvvəlcə pres konferans keçirildi. Müəllif media nümayəndələrinin suallarına cavab verdi. Sonra xalq rəssamı Professor Arif Hüseynov müəllif və əsərləri haqqında düşüncələrini bölüşdü. Tamerlanın anası Mətanət xanım və bacısı Ana xanım ailədə olduqca qayğıkeş və məsuliyyətli olduğunu bildirdilər. Onunla fəxr etdiklərini və gələcək həyatında işlərində uğurlar arzuladılar. Rəssam Tamerlan Məmmədov ilk fərdi yaradıcılığı sərgisinə görə diplomla təltif olundu. Sonda ənənəyə uyğun olaraq tort kəsildi. Qonaqlar isə çay süfrəsinə dəvət olundu. Rənglərin səsi ilə denir ahəstə, gəh kağız üstə, gəh kətan üstə, ilahi sevgisin çəkir bu rəssam. Gözəl duyğuları daim yol üstə, rənglərin səsi ilə denir ahəstə, gəh kağız üstə, gəh kətan üstə, ilahi sevgisin çəkir bu rəssam. Salam, hər vaxtınız xeyir olsun, hörmətli İnkişaf TV izləyiciləri. Hal-hazırda biz Nərimanov rayonunda yerləşən Azər Kitab evindəyik. Layihə rəhbəri Elnura İskəndərova və Aygün Əliyevanın təşkilatçılığı ilə Ulu Öndər Heydər Əliyevin qarşıdan gələn 100 illik yubileyinə həsr olunmuş Naxçıvanlı istedadlı rəssam Tamerlan Məmmədovun Doğma Diyar Naxçıvan adlı ilk fərdi yaradıcılıq sərgisi həyata keçirilir. İstərdik ki, Tamerlan Məmmədov sərgisində. Salam, xoş gəlmisiniz. Əziyyət çəkmisiniz, minnətdaram. Bugün mən Naxçıvan Doğma Diyar adlı ilk fərdə yaradılış sərgimi keçirdirəm. İstədim ki, ilk adı Naxçıvanla bağlı olsun, çünki ən çox Naxçıvanda yaşamışam, böyümüşəm. Burada mənim 22 əsərim var. Demək olar ki, bir çoxu milli əsərlər, məsələn, Bakı əsərlərim çoxdur, Qız Qalası, Alov Gülləsi, sonra Şuşa əsərim var, sonra mənim Haçadağ əsərlərim var, iki dənə. Demək olar, bir çoxu Azərbaycanın milli üslubda aiddir. İnşallah mən gələcəkdə düşünürəm ki, sırf Naxçıvana aid mənim əsərlərim olsun, onun bir sərgisini keçirdim. Bugün ancaq mən 2-3 əsərlə, Naxçıvana aid əsərlə qatılmışam iş. Çox sağ olun, təşəkkür edirik. Sizə uğurlar arzuluyum. Çox sağ olun, əziyyət çəkdik, gəldi. Çox. Əziz və dəyərli dostlar, bugün mənim bizim Naxçıvan torpağından olan doğma Azərbaycanlımız, həm yerlimiz, həm vətənlimiz Tamerlan Məmmədovun, dəyərli sənətkarımızın bu günlərin fərdi yaradıcılıq sərgisidir. İlk fərdi yaradıcılıq sərgisi hər bir rəssamın həyatında ən önəmli günlərdən biridir. Bugün Tamerlan Məmmədovun 22 yağlı boya kətan üzərində rəsm əsəri nümayiş olunur. Hər bir əsər Naxçıvan və Azərbaycan mənzərələri ilə təsvir olunmuşdur. Və ən maraqlı nöqtəsi odur ki, Tamerlan Məmmədov elə bir rəssamdır ki, onun duyğusu, düşüncəsi, fikri tam Azərbaycançılıq ideologiyasında olan bir rəssamdır. Əsərlərinə baxarkən onun sanki Bakının, keçmişin və gələcəyin sintezini görürük. Sanki o bir neçə il öncəki və yaxud bir neçə il əvvəlki Bakını bir yerdə tərənnüm edir. Və eyni zamanda onu demək istəyərəm ki, Tamerlan tək eyni zamanda deyək ki, yağlı boya kətan üzərində yox, qrafika sahəsi üzrə də çox gözəl mütəxəssisdir. Və eyni zamanda o, Beynəlxalq İqtidarçılıq Biznes Universitetinin eyni zamanda gözəl bir sahəsini, rəssamlıq bölməsini bitirmişdir. Onun sahəsindən mi dolayı desək, yox, onun özü bir insan olaraq, bir şəxsiyyət olaraq, hər bir sənətkar olaraq ola bilər. Amma
bir şəxsiyyət olaraq özünü təsdiq etməsi dostlar arasında, cəmiyyət arasında, sosial mühit arasında bu böyük bir önəm daşıyır ki, o insanın gözəl münasibət qurması. Bax, Tamerlan Məmmədov belə rəssamlardandır ki, o öz dostlarıyla, öz əhalilər tədbirlərində, xarici səfirliklərlə olan bütün sərgilərdə Tamerlan Məmmədov öz əsərləri ilə ön planda olmağı bacarır. Bu günlərim əziz və dəyərli həmkar, əziz dost, sənə bu gözəl gündə böyük uğurlar arzuluyuram. İnşallah ürəyində nə arzularım varsa hamısının çin olmağını arzuluyuram. 2023-cü ildə sənə ən böyük uğurlarını arzuluyuram. Və onu bildirmək istəyirəm ki, Tamerlan həm təvəzzükar insandır. Heç zaman o hansısa bir əsərini və yaxud da ki, olan fikirlərini, düşüncələrini həmən ortaya qoymağı belə deyək ki, istəmir. Sanki öz düşüncələrini gizlədir, əsərlərin vasitəsilə insanlara çatdırır. Bax, bu günlərim özəl və gözəl günümdə, əziz həmkar, səni bir daha təbrik edirəm. Sənə uzun ömür, can sağlığı, bu gənc həyatında sənə bütün arzuladığın arzulardan həyata keçməyini arzuluyuram. Nə yaxşı ki, varsan, nə yaxşı ki, bizim həmkarımızsan. Bu günləri bizim dəyərli medialarımız buradadır, dəyərli dostlarımız buradadır və hamımızın müəllimi, hamımızın əzizi, Azərbaycan Rəssamlar İttifaqının qrafika şöbəsinin sədri, xalq rəssamı, professor Arif Hüseynov buradadır. Və Arif Əlimov fikirlərini mənim fikirlərim çox qəliz olacaq. Əvvəldən deyirəm. Məmələ yaxşıdır, adam belə işləri görəndə ki, insanlar rəsmə başlayır, çox şeydir. Bir nəfər məndən soruşdu ki, pis rəssam var, yaxşı rəssam var, pis rəssam yoxdur. Zəif ola bilər, fikirləri başqaca olur. Onda əvvəldən başqaları çəkməyə var, insan həvəsi var. Bunlar əsas önəmli bir şeydir. Bunlar həvəsi olmaya bir şey işləyər. Həvəsi var, həvəsi olmasa o işlər eləməz. Yəni, yağlı boya alır, kətan alır, düzdür. Bunları hər adam eləyə bilmir axı, kağıza çəkir. Yani ona görə mən işlərə baxdım, mənim tövsiyəm nə ola bilər? Mənim tövsiyəm olar ki, bu işi sevir də. Bu sevgidən sonra yaxşı işlər olacaq. İndi bu iş sərgidir, özə belə, nəfərin, balaca bir yerdə, oyunursun, böyük sərgi salonları olsun. Böyük sərgi salonu olmaq sonra özü də böyüməlidir bir əsr. Yaxşı mənim. Oradan danışmıyor, orada da mənim burada. Savadı böyüsün, geniş əsərlər eləsin. Ona görə kəsin biraz. Bu rəssamlar biraz pis nəfərdir. Bu çox şeyi bağışlamır. Bu gərək onu 100% sevəsək. Yaxşı əsərlər olmalıdır. Ondan sonra bir geniş auditoriyada danışmaq olar. Düzdür? Əlbəttə. O zaman mənim xüsus təbrik edirəm. Can sağ olun. Sizə çox təşəkkür edirəm. Bir, ən birinci hər bir sənətkar hansı sahədən asılı olmağına baxmayaraq mütləq dərəcədə hər bir insan tənqidə açıq olmalıdır və eyni zamanda insanlara açıq demək olar ki, qarşıda görün onun nə qədər fərdi yaradıcılıq sərgilərində əsərləri olacaq və əsərlər çoxaldıqca məkan da çoxalır. Deyir, yerlər kiçik ola bilər, ürəklər geniş olmalıdır önəmlisi və onu da demək istəyirəm ki, əsas məsələ bugün bu, belə bir zamanda, belə bir anda, belə bir vaxtda rəssamlığın ön planda saxlanması və rəssamların fəal şəkildə fəaliyyət göstərməsi özü də böyük bir, belə deyək ki, qəhrəmanlıqdır. Onlar incəsənətin elə bir sahəsidir ki, burada o qədər hamı bilir ki, belə deyək ki, çətinliklərlə hamı üzləşir, belə deyək ki, satış mərkəzləri çox olmadığı üçün. Çox istəyirəm uzun sözün qısası, bizim Tamerlanın səsini eşidək və onun o gözəl fikirlərini, duyğularını şahidi ola. Çox sağ olun, Tamerlanım. Dəyərli qonaqlar, dəyərli dostlar, əziz, xoş gəlmişsiniz. Həqiqətən sizlər görməyə çox xoşadan əziyyət çəkmişsiniz. Bugün ilk yaradıcılıq sərgimdir. Dolma Naxçıvanımıza təmsil edirəm, 22 əsərdən qatılmışam, inşallah gələcəkdə daha böyük yerlərdə, daha böyük sərgilər keçirəcəm. Orada da sizləri görməyə şad olaram, minnətlərəm. Emrah hamısı təşəkkür edirəm. Amma biz təbii ki, amma bununla getirmək üçün də sənin o
duyğularını, fikirlerini həmin əsərlərdə, hansını ki, bax, Bakının o gözəllikdən bir neçə rakusa yox, deyərdim ki, saysız hesabsız çekilişlerin var sənə. Bunları necə düşünürsən? Bax, bu fikirlərini açıqla ki, gələn həmkarlarımız bilsinlər, bugün pres konferensiyadır. Sənin duyğular, bax, gördüyün ki, burada Aspresin nümayəndələri var, İnkişaf TV-nin və eyni zamanda Alt TV buradadır. Hamınıza dərin təşəkkürümü bildirəm əziz dostlar və bir neçə sahib nümayəndələr bugünlər buradadır. Media sənin fikrini də öyrənmək istəyir ki, yəni sən kətan yağlı boya ilə işləyərkən birbaşa hansı duyğularını, hansı fikirlərini bax əsərlər işləyərkən düşünürsən? Mən çox belə deyək, Bakı mənzərələrini ən çox qədimi xoş görürəm. Qız balasını çox xoş görürəm işləməyi, Alovgülünə çox xoş görürəm işləməyi. Naxçıvana aid də gələcəkdə bir çox əsərlərim olacaq. Oranın haqqında işləməyi düşünürəm. İndi iki əsərdir, gələcəkdə düşünürəm. O dediyin iki əsərlər hansı əsərlərdir? Haçadağ əsərlərdir. Batabat gölüdür, Haçadağdır. Sən işlədiyin çox gözəl, belə deyək ki, əziz Naxçıvanımızın çox gözəl mənzərələrini çəkmişsən. Amma qarşıdakı sərin sərgini açıqlaya bilərsən artıq indidən. Naxçıvan mənzərələri adı altında olacaq. Bugünkü sərgin Naxçıvan doğma diyardır. İnşallah qarşıdan gələn seriya şəkilində sənin Naxçıvana həsr olmuş sərgilərin olacaq. Və var olasan deyirik. Fırça tutan əllərin heç zaman o gözəl duyğuların, fikirlərin, gözlərin yorulmasın. İnşallah daha gözəl əsərlər yaradasan əziz həmkar. Sənə var ol gəlmişsən, Arif müəllimin sözlərinə qüvvət. 22 dekabr 2022-ci il 22 əsər. Həqiqətən bunlar, kimsə düşünə bilər ki, bunlar hansısa bir seriya şəkilində fikirləşib, əslində yox. Sadəcə o iş elə gətirib ki, hər bir şey 22 ilə əlaqədar olub və sənə həyatında... 23 dekabr, 2023-cü ilə 23 dənə düşünürəm. Mən uğurlarda arzulayıram. Və bugün ən gözəl gün odur ki, mən Arif Hüseynova hər saat rəssamların fərdi yaradıcılıq sərgilərində görmürəm. Amma bu günlərim özü də bir xoşbəxtlikdir ki, Arif Hüseynov ilk fərdi yaradıcılıq sərgisindədir. Xoşbəxtlikdir, bir də məsuliyyətdir. Bəli, böyük bir məsuliyyətdir onun fikirləri. Və çox istəyirəm ki, o danışdıqca onun o sözləri, onun o düşüncələri hamımız üçün əzizdir. Mən haqqında fikrinizi duymaq istəyirəm. Hər kəs salamlayıram. Tamerlan haqqında bir fikrimi deyəcəm. Çox etik davranışları var. Yəni, 2 ilə yaxında biz bir-birimizi tanıyırıq. Çox hörmətim var. Əsərlərinə də, iş birliyimizə də. Çox şadam ki, ondan bir yerdəyik. Bugünkü gün üçün o ürəkdən təbrik edirəm. Uğurlar arzulayıram. Bir müəllimə kimi məsləhət verərdim. Bir az işlərini genişləndirsin və böyük sərgilərdə iştirak edəsin. Uğurlar arzulayıram. İndi Səmirə xanıma fikirlərini bilmək istəyirdik. Həm əziz dostlar, həm həmkardılar. Tamerlanı təbrik edirəm. İlk fərdi sərgisidir. Ona bol-bol uğurlar arzu edirəm. Gün o gün olsun, o dərəcədə yəni güclü işləsin ki, muzey mərkəzində qəşəng sərgisini eləyir. Tamerlanla nə deyə bilərəm? İnsan rəssam da ola bilər, alim də ola bilər. Tamerlan yaxşı dostdur, yaxşı insandır. Çox yüksək mədəniyyətə malik dostumdur. O insana yəni gözü bağlı arxalanmaq olar. Ən önəmlisi odur ki, etibar eləmək. Bax, o etibar məsələsi var. Bax, həmin etibarlı oğlanlardan, həmkarlardan biri də Tamerlan Məmmədovdur, mədər. Təşəkkür edirik, əzizliyə. Çox sağ olun. Valideynə onunla fəxr edirlər. Həqiqətən çox gözəl postdur. Təbrik edirəm. Amma bu günlərin əsərimiz xüsusi bildirmək istəyirəm ki, bizim qardaş Türkiyəmizdə iki gözəl insan buradadır. Bizim gözəl həmkarımız, əzizimiz Ahmet bəy. Ahmet bəy buradadır və Ahmet bəy düşüncələrini eşitmək istəyirəm. Hər zaman bizim çağırır. Təşəkkür edirəm. Qardaşımı mənim yalnız olaraq deyil, bir insan olaraq da tanıdım. Çox qədər iyi bir insan. Ayrıca çox mutluyum, hocam burada. Üstadım burada. Aşkımız bu kadar mı? Onun için bundan sonra aşkımız devam edecek. Bizim resim aşkımız ve ruhsal aşkımız. Onu eşitmek istiyorum. Ve konuştuğunuz sözlerden hep ders aldım ben. Tenkidar çok oluyor. Çok güzel sözler söyledi. Kardeşimiz melek gibi bir insan. Çok iyi bir insan, çok iyi bir ressam. Allah yolunu açık etsin. Amin, amin. Teşekkür ederim. Çok sağ olun. Ahmet Erman olun. Bakın ben bu
da hənin də fikrini almaq istəyərdim. Bu gözəl xanım Ahmet bəyin ona kız kardeşi deyir. Yəni bizdə bacı deyirik. Çox istəyərdim ki bizim gözəl xanımın da ilk dəfədir bizim sərgimizdə iştirak edirsiniz. Türkiyəmizə, qardaş Türkiyəmizdən gəlmisiniz. İlk dəfə gözəl bir organizasiyona katılıyorum. Çox təşəkkür edirəm. Çox gözəl əsərlər var arkadaşımızın. Daimini diliyorum. Təşəkkür edirəm. Çox sağ olun. Var olun. Lojada oturanlar danışmıyor. Ha bak, bak sakin. Bugünlerim burada belə deyək ki bizim həm gözəl həmkarımız, həm tip, həm incəsənət sahəsində bizim gözəl bir xanım var ki o fəaliyyət göstərir. Bu xanımın da adı Vüsalə xanım Yunusovadır. Eyni zamanda Tamirlanın da ən yaxın həmkarıdır. İstəyədim onu da rəqs üzərində işləmiş. İkinci növbədə hamı salamlayıram. Yaxşı fotoqraf. Bəli, eyni zamanda. İlk növbədə Tamir var, səni təbrik edirəm. Uğurların bundan da böyük olsun. Necə deyərlər? Azər kitabda yox, muzey mərkəzində olsun sərgi. Və daha da çox əsərlərlə necə deyərlər? İndirəsən daima. Mən deyərdim ki, Tamir var, mən artıq 6-7 illik bir yerdə çalışırıq. Həm həmkar kimi, həm dost kimi. Yəni bir-birimizin tədbirlərinə gedirik, ad günlərinə, sərgilərdə tez-tez çox-çox görüşürük. Və deyərdim ki, Tamirvan demək olar ki, əsr dostdur, necə deyərlə, gözəl həmkardır. Ona görə də onu təbrik edirəm və böyük-böyük uğurlar arzulayıram. Çox sağ ol. Önəmlisi odur ki, Köhnə Bakı adlı çox gözəl bir kitabdır və kitablar insan həyatında da mühüm rol oynayır. Onu da demək istəyirəm ki, bizim gözəl müəllimimiz Arif Hüseynov hər zaman istəyir Dədə Qorqud onun bir gözəl mən bilirəm ki, qarşıda belə bir proyekti var və eyni zamanda Köhnə Bakı mövzusunda gözəl bir əsərlər seriyası var və onun saysız hesabsız seriya şəklində olan əsərlər var ki, Qarabağ mövzusunda. İndi iş orasıdır ki, bu kitab Azər Kitab Kitab Mərkəzinin kitabıdır. İş orasıdır ki, bu kitabı mən sadəcə təqdim edirəm ki, bir gözəl kitabdır Köhnə Bakı adına. Apardım. Və iş orasıdır ki, buranın çox gözəl bir rəhbəri var Varis müəllimdən. Təşəkkürlü bildirirəm. İnşallah Varis müəllimdə dəvət edir, gəlsin. Hədiyə görün, çox sağ ol. Azər kitaba sonra təşkilatçı çox təşəkkür edirəm ki, mənim bu əsərlərini görür. Və bir kitab mənə hədiyə verir ki, mən yeni əsərlər edirəm. Çox sağ ol. Təşəkkür edirəm. Hörmətli izləyicilər, Nərimanov rayonunda yerləşən Azər Kitab evində Naxçıvanlı istedadlı rəssam Tamirlan Məmmədovun Doğma Diyar Naxçıvan adlı ilk fərdi yaşayış sərgisi keçirilir. Bugünkü gün həmin sərgidə rəssamımızın həmkarı qardaş Türkiyədən olan Ahmet Naim Pir də bugünkü gün bu tədbirdə iştirak edirik. İstərdik ki, Naim bəy də bugün tədbir haqda öz fikirlərini desin. Çox mutluyum mən. Türkiyədə 6 ay qədər qaldım, gəldim buraya. Bu Ressamlar İttifakı'nın sergilerine katılıyorum. Kendim de birinci sergiyi açtım. İkinci sergiye de hazırlanıyorum. Ve o sergiyi açarken de inşallah Azerbaycan dilinde de bir şiir kitabı hazırlayacağım. Bir de ilk Azerbaycan'ın bir şeyi var, şiir var. Onun da bestesini de yaptım. İnşallah onu da bir gün sunacağız şeye. Size de uğurlar. Sağ olun, sağ olun. Bugün 22 dekabr 2022-ci il bizim Naxçıvandan olan gözəl rəssamımız, həmkarımız Tamirlan Məmmədovun ilk fərdi yaradıcılıq sərgisidir və onu da bildirmək istəyirəm ki, Tamirlan Məmmədov olduqca istedadlı, olduqca fikirləri tam şəkildə belə deyək ki, rəssamlığın bütün növlərinə yönəlmiş bir rəssamımızdır və onun dünyaya baxışı tamam başqa bir belə deyək ki, aləmdədir. Çünki onun
Ecazkar dünya baxışında sanki əsərlər keçmiş və gələcəyin bir vəhdətini təşkil edir. Hal-hazırda gözəl Bakımızın və Naxçıvanımızın belə deyək təbiəti vəsf olunur və iş orasındadır ki, ən maraqlı nöqtə Tamerlan Məmmədov həm bir insan kimi gözəl insandır, həm onun rəssam kimi bir gözəl rəssamdır və onu da bildirmək istəyirəm ki, onun hər zaman dövlət tədbirlərində, xarici səfirliklərlə olan sərgilərdə hər zaman öz baxışı var əsərlərə, xüsusi diqqətlə hazırlaşır və onun Qarabağ mövzusunda seriya şəklində əsəri var. Mən sizə təqdim etmək istəyərdim. Şuşa mövzusunda Tamerlan Məmmədovun gözəl əsərləri var və o Qarabağa aid öz baxışını etmişdir və Batabat gölü eyni zamanda Haçadağ Naxçıvanımızın gözəl belə deyək mənzərəsini geniş vəsf edir və Bakının baxdıqda onun dünyaya baxışı Bakı üzərindən tamam başqa bir aləmdir. Hal-hazır ki zamanla sanki Bakının indiki görüntüsü ilə keçmiş görüntüsünü vəhdət təşkil edir bir aradan. Və eyni zamanda gördüyünüz kimi Qardaş Türkiyənin də Qız Kulləsini və eyni zamanda Qardaş Türkiyəmizin də bir çox əsərlərini nümayiş elətdir öz belə deyək əsərləri içərisində. Bunun üçün Tamerlana əvvəlcə can sağlığı, xoşbəxtliyi, onun gənc ömründə bütün arzularına çatmasını arzulayıram. Nə yaxşı ki, bizim gözəl həmkarımız var. Yəni, həqiqətən sözün əsil mənasında gözəl sənətkar və gözəl insandır. Çox sağ olun, sizə də olun. Təşəkkür edirəm. Azər Kitab evində istedadlı rəssam Tamerlan Məmmədovun Doğma Diyar Naxçıvanım adlı ilk fərdi yaşayış sərgisində bugün sənətşünas xanımız da iştirak edir. Ziyarət Cabbarova istərdik ki, bu sərgi haqqında öz fikirlərini bildirsin. İlk öncə hər birinizi salamlayıram. Bugün Azər Kitab Kitab Mərkəzində gənc rəssam Tamerlan Məmmədovun ilk fərdi yaradıcılıq sərgisi keçirilir. Sərgi Ulu Öndərimiz Heydər Əliyevin 100 illik yubileyinə həsr olunmuş Doğma Diyar Naxçıvanım adlanır. Və biz sərgiyə nəzər yetirdikdə kətan üzərində yağlı boya texnikası ilə çəkilmiş mənzərə janrlı əsərləri görürük. Və bu rəssamın ilk fərdi yaradıcılıq sərgisi olduğu üçün düşünürəm ki, belə yaradıcı, belə çalışqan gənclərimiz olması bizim üçün çox yaxşıdır və onların Tamerlan üçün düşünürəm ki, gələcəkdə daha yaxşı yerlərdə, daha böyük sərgilərdə iştirak edəcək yaradıcılıq uğurları arzulayıram gənc rəssamımıza. Çox sağ olun, biz sizə də uğurlarınızı. Təşəkkürlər. Ulu Öndər Heydər Əliyevin qarşıdan gələn 100 illik yubileyinə həsr olunmuş Naxçıvanlı istedadlı rəssam Tamerlan Məmmədov Doğma Diyar Naxçıvan adlı ilk fərdi yaradıcılıq sərgisinə görə təltif olunur. Gördüyünüz kimi xalq rəssamımız Arif Seyidov təltif etdi və sənə uğurlar arzulayıram. Gün o gün olsun ki, sərgilərinin sayı o qədər çox olsun ki, sən o sərgilərin sayını belə itirəsən əsəmkər. İnşallah. Bir isə çox istəyərdim ki, bizim... İndi isə çox istəyərdim ki, bu gözəl bizim rəssamımızı yetişdirən, onun bayaqdan bəri tərifləyirik Tamerlanı, amma hər bir uşağı yetişdirən onun gözəl anasıdır. Və bizim gözəl anamız, əzizimiz Tamerlanın anası, çox istəyərdim ki, Mətanət xanım həm eyni zamanda gözəl pedagogdır. Və çox istəyərdim ki, o ürək sözlərini çatdırsın bizim gözəl həmkarlarımıza. Bütün qonaqları, bütün rəssamlarını da salamlayıram. Anaya xoş gəlsin, xoş gəldin deyirəm. Və Demirə xanım, sizə təşəkkür edirəm. Minnətdar ki, bu sərgini təşkil edəmsən. Bir daha çox sağ olun. Biz sizə sağ olun deyirik ki, belə gözəl oğul yetişdirmişsiniz. Və çox istəyərdim ki, Tamerlanın əziz, sevimli bacısı buradadır. Bizim gözələr güzəlimiz buyur. Qardaşın haqqında, bir bacının qardaş haqqında söz deməsi həqiqətən, belə deyək də, ən məsuliyyətli bir işdir. Çünki hər zaman bacının dilindən qardaşın, belə deyək ki, haqqında xarakter vermiş bilər. Buyur, indi biz tərifləyirik. Amma sən öz qardaşın haqqında fikirlərini söylə. Çox sağ olun. Əvvəla hər kəsi salamlayıram. Xoş gəlmişsiniz. Bu gün bizim üçün, ailəmiz üçün çox sevindirici bir gündür.
Qardaşım uşaqlıqdan həmişə deyirdi ki, mənə, mən həmişə öz fərdi sərgimi atacağam, əsərlərimi insanlara təqdim edəcəm. Və bu gün o gündür. Mən bu günün səbəbkarı olaraq qardaşım səni təbrik edirəm. Əlivə, əməyivə, qoluna sağlıq. İnşallah daha böyük sərgilərində, daha sərgilərin axarında olar. Sənə uğurlar arzulayıram. Mən fəxr edirəm ki, mənim sənin kimi sənətkar işini bu qədər sevən bir qardaşım. Gözleri güzellik gördüğü zaman ruhunun güneşi doğur elinde. Başka bir dünyaya köçür dünyadan kibar danışarak fırça dilinde. Gözleri güzellik gördüğü zaman ruhunun güneşi doğur elinde. Başka bir dünyaya köçür dünyadan kibar danışarak fırça dilinde. Güzel duyguları daim yol üstte, renklerin sesiyle denir ah ester. Gah kağız üstte, gah ketan üstte, ilahi sevgisin çekir bu ressam.